Hazırda bir neçə ölkədə müşahidə edilən meymun çiçəyi çiçək xəstəliyinin bir növüdür. İnsandan insana yoluxması faktı daha azdır. Bu barədə təbibin infeksiyon nəzarətinin təşkili şöbəsinin müdürü Nəzrin Mustafayeva açıqlama verib. Bildirib ki, ölkəmizdə meymun çiçəyi ilə yoluxma halları və simptomları ilə bağlı heç bir müraciət daxil olmayıb. Çiçək virusuna nisbətən meymun çiçəyi virusunun törətdiyi xəstəliyin gedişatı daha yüngüldür. Həmçinin yoluxduruculuq qabiliyyəti də daha zəifdir. Yoluxduruculuq qabiliyyətinin çox aşağı olması səbəbindən pandemiya halını alması da çox zəif ehtimaldır. Lokal olaraq bəzi yerlərdə epidemiya kimi müşahidə oluna bilər. Nəzrin Mustafayeva deyib ki, bu virusa qarşı peyvənd mövcuddur. Su çiçəyi və meymun çiçəyinin oxşar və fərqli klinik əlamətləri var.